Əhməd maçda alır. Sən xoş gəlsin. Anadın anı yerə deyil. Yerə də yazılır komentariyada. Elmir kürdəmiri. Nə dərsiniz? Yaxşısı. Bəs, dur gəl bura. Gəl görürüm, gəl. Keç otur. Bugündən təzə bir dənə gəlmə imanı. İşlədiklər kamera arxası. Onları bilirsən. Sən indi bir dənə bax, o dərsimizi bizə dəqiqə çal. İki dənə də qazanı çalıb dəyanacaqsınız. Biriniz dəyanırsınız, biriniz başlayırsınız. Ya Allah anadır. Qoş çapalıqla başlayırsınız bir yerlə. Bunun bana ləhqədər, ləhqədər, ləhqədər oldu. Üç, dört! Thank you.
çıxıb kəsərəm. Bəli. Elmir yaxınlaş, yaxınlaş. Solda yaxınlaşdı. Bəli, yaxınlaş. Bəli. Əziz YouTube baxıcıları, əziz YouTube dinləyiciləri, əziz Elvala məktəbinə yaxşı qiymət verənlər. Mağaranı belə ifa eləyərlər. Bu yaşda varsa çıxsın görək. Hər dəfə də deyirəm. Deməyə də haqqın çatır. Yoxdur. Mən görmürəm. Hər dəfə də deyirəm Allah eləsin, olsun, bol olsun. Amma görmürəm. Yəni tələbəni öyrətmək lazımdır. Tələbəni nağaranın arxasında nə tərə hərəkət eləmək lazımdır. Sağ olsun, indi çəkiliş yükləndə YouTube-a baxacaqsınız. Gör nə gözəl, nə şirinliklər. Elbana məktəbi budur. Yəni mən yenə elə belə adlar qoyulmuyubdu. Sağ olsunlar, Allah canlarına sağlıq versin. Kürdəmirlər, Elmir Kürdəmirli, Əhməd Məşdağalı, Bəhruz Səndaroğlu, Allah canına sağlıq versin. Yəni o adları da, o ləqəbləri də doğrultmaq lazımdır. 10 yaşının içindədir. Onun bir sümü yoxdur burada. Elə də Elmir 13 yaşının içində nə var? Eşqan. Bəhruz 15-in içində. Bəhruzun qolunda biraz problemi var. O problemindən çağırı çağırıq. Örgəni. Allah can sağlığı versin. Elbala məktəbinə yaxşı qiymət verənlərin. Əladdin əminizi salamlayaq. Kürdəmi torpağını. Müzəffər əminizi salamlayaq. Kürdəmi torpağından Allah canlarına sağlıq versin. Həmişə bizə gözəl qiymətlər verir. Bir də sizin Elbala məktəbinin bir dənə əmisi var. Zahir əminiz Əmirzan kəndində. Salamlayaq. Keçidə bilərsən.